Rusiya prezidenti Vladimir Putin Kubaya səfər edib. Latin Amerika səfər çərçivəsində ilk olaraq təyyarə Azadlıq adasının paytaxtı Havana'da yenilənib. Azadlıq adasında Putin'in ölkə rəhbərliyi ilə danışıqlar aparıb, Sovet qəhrəmanlarına həsr olunmuş abidələri ziyarət edib. Putin'in keçmiş ölkə lideri Fidel Castro ilə görüşü də nəzərdə tutulur. İqtisadi və hərbi əməkdaşlıq sahəsi üzrə bir sıra strateji sənədlərin imzalanacağı gözlənir. Politologlar bu səfəri Rusiyanın Kubayla yaxınlaşma siyasətinin məntiqi ardıcıllığı kimi şərh edir.